Ölüm haktı. Ya geç ya tez. Gelecek. Kişinin vukarı sınanda ölür. Kim bilir başına neler gelecek. Üreği alışıp yanamda ölür. Korunak nadanın fitne filinden. Herkes kıymetini alar dilinden. İnsan çekilmez bedemelinden. Damarında kanı donanda ölür. Çalış sen ömrünü vermeyinen yele. Ayağın sürüşüp düşersen sele. Ağır yük olarsan obaya ele. Geyretli sehvini kananda ölür. İlahi, bəxş elə baxtan axışı. Duyasam dünyada eniş yoxuşu. Heç özü də bilmir əcəlin quşu. Qəflətən çiyninə qonanda ölür. Döyməsin başını nə yağış, nə qar. Ömrünü xoş keçir, olma qəlbi dar. Deyirlər hər kəsin bir ulduzu var. Göydəki ulduzu sönəndə ölür. Göydəki ulduzu sönəndə ölür.